Bismillahirrahmanirrahim. Salam əziz dostlar. Son zamanlar cəmiyyətdə belə bir sual yayılıb ki, nəyə görə imamlarımızın adları Quran-ı Kərimdə yoxdur? Həmişə bu sual əslində gündəm olub və həmişə də bu suala biz cavab vermişik, amma istəyirəm indi dəlillərlə ətraflı şəkildə cavab verək. Əziz dostlar, bu sualın iki cavabı var. İki əsas cavabı var. Birinci cavabı budur ki, Quran-ı Kərim cüz'iyyat kitabı deyil, kulliyyat kitabıdır. Nə deməkdir? Yəni Quran-ı Kərim hökmləri bir prinsip şəklində, bir qayda qanun şəklində, külli şəkildə qeyd edir. Cüz'i şəkildə qeyd eləmir. Yəni hər bir məsələni xırdalığına qədər, incəliyinə qədər Quran-ı Kərim bəyan etmir. Əgər hər bir hökmü, hər bir məsələni Quran-ı Kərim xırdalığına qədər, incəliyinə qədər bizə desəydi, Quran-ı Kərim gərək neçə cildlərlə kitab olaydı. Ona görə Quran məsələləri külli şəkildə bəyan edir. Amma onun incəliyini, onun xırdalığını Peyğəmbər izah edir bizə. Allah Quran-ı Kərimdə dəfələrlə buyurur ki, Allaha itaat edin, ardıca buyurur ki, onun rəsuluna itaat edin. İtaat da iki cürdür. Bir var itaat-ı təriqiyyə, bir də var itaat-ı mövzuiyyə. İtaat-ı təriqiyyə budur ki, Peyğəmbər yol göstərir. Və deyir ki, Allah deyir, ay cəmaat, namaz qılın, oruç tutun, həccə gedin, zəkat verin. Bu yol göstərməkdir. Buna deyirlər itaat-ı təriqiyyə. Bir də var itaat-ı mövzuiyyə. İtaat-ı mövzuiyyə nədir? Məsələn, namaz qılın, yaxşı namazı necə qılay? Peyğəmbər göstərirdi ki, bu cür qılın. Həccə gedin, həccin əməllərini necə yerinə yetirək? Peyğəmbər onları aparırdı, həccə göstərirdi, başa salırdı ki, bu cür yerinə yetirir. Buna deyirlər itaat-ı mövzuiyyə. Allah Quranda harda buyurursa mənə itaat eləyin, onun ardıca buyurur və rəsuluna itaat eləyin. Deməli, həm yol göstərəndə Peyğəmbərə itaat edin, həm də o işi necə görmək lazımdır Peyğəmbər sizə öyrədəndə ona itaat eləyin. Əbu Bəsir gəlir İmam Sadiq əleyhissalamın yanına, deyir, ağa, mənə bu sualı verirlər ki, nəyə görə Quranda imamların adı yoxdur? İmam Sadiq əleyhissalam da ona bu cür cavab verir. Deyir, Əbu Bəsir, Allah Quran-ı Kərimdə namazdan danışır. Deyir, namaz qılın. Namaz da dinin sütunudur. Amma demir, namaz neçə rükətdir. Onu Peyğəmbər gəlib deyib ki, sübh namazı 2 rükətdir, zöhr namazı 4 rükətdir, əsr namazı 4 rükətdir, şam namazı 3 rükətdir, işa namazı 4 rükətdir. Bunu Peyğəmbər deyib. Sonra imam buyurur ki, Allah Quran-ı Kərimdə deyir, oruç tutun. Amma orucu batil edən işlər hansılardır? Quranda yoxdur. Onu Peyğəmbər gəlib izah edib. Allah Quranda deyir, həccə gedin. Amma 7 dəfə təvaf eləmək məsələsi Quranda yazılmayıb və yaxud həccin digər hökmləri Quranda yazılmayıb. Onu Peyğəmbər gəlib izah edib. Allah Quranda deyir, zəkat verin. Amma zəkatı kimə verin? Zəkatın nisab həddi nə qədərdir? Hansı şeylərə zəkat vacibdir? Onlar Quran-ı Kərimdə yoxdur. Deməli, İmam Sadiq əleyhissalam bunları deyəndən sonra deyir, Əbu Bəsir, Peyğəmbər dünyadan gedəndə 2 dənə əmanət qoydu. Dedi, əgər yolunuzu azmamaq istəyirsinizsə, Qurandan və Əhl-i Beytdən yapışın. Yəni, Əhl-i Beyti Qurandan ayırmaq olmaz. Nəyə görə Peyğəmbər Quranın yanında Əhl-i Beyti dedi? Lazım olsaydı deyərlər, Quranla kifayətlənin də. Quranın həqiqi müfəssiri Əhl-i Beytdir. Əhl-i Beytsiz sən Quranı başa düşə bilmərsən. Quranın möhkəm ayələri var, mütəşabih ayələri var, nasix ayələr var, mənsux ayələr var. Bunların hamısını Əhl-i Beyt bizə izah edir. Əhl-i Beyt bizə təfsir etməlidir. Biz onlardan öyrənməliyik. İkinci cavab budur əzizlərim. Nəyə görə Quranda imamların adı çəkilməyib? Çünki o dövrdə müxalifət və düşmənçilik ehtimalı var idi. Əgər Quran-ı Kərimdə imamların adları bir-bir qeyd edilsəydi, onların həyatı üçün təhlükə olardı. Elə məsləhət bu idi ki, onların adı qeyd olunmasın, işarə və kinayə ilə qeyd edilsin. Çünki o dövrün məlunları, o dövrün zalimləri onları öldürə bilərdilər, onları qətlə yetirə bilərdilər. Biz nümunə olaraq göstərə bilərik, Əməvilər İmam Hüseyn əleyhissalamı qətlə yetirdilər. Ondan sonra İmam Baqir əleyhissalamı qətlə yetirdilər. İmam Sadiq əleyhissalamı daim təqib edirdilər ki, o özündən sonra kimi təyin eləyəcək. Ona görə İmam Sadiq əleyhissalam vəsiyyətində 5 nəfərin adını yazdı. Qoy dəqiq bilinməsin ondan sonra imam kimdir. Amma Harun Rəşid gördü ki, xumus zəkatlar İmam Musa Kazım əleyhissalama çatır. Bunu bildi. Ona görə İmam Musa Kazım əleyhissalamı 15 il zindanda saxladı və zindanda da onu qətlə yetirdi. Baxın, bunlar nümunələrdir. 10-cu imam və 11-ci İmami Abbasilər
daim nəzarət altında saxladılar. Əskərlərin nəzarəti altında saxladılar. Səbəb nə idi? Çünki bilirdilər ki, 12-ci imam, İmam Həsən Əskərinin nəslindəndir. İstəyirdilər o dünyaya gələn kimi onu öldürsünlər. Yəni bunların məqsədi bu olub, həsəd, paxıllıq üzündən əgər o imamların adları qeyd edilsəydi, onların həyatı üçün təhlükə olardı. Həm də ikinci bir məsələ budur ki, onların adı qeyd edilsəydi açıq-aşkar, o məlunlar hakimiyyətə gəlməyin tamahından özlərini və yaxud öz övladlarını o adla adlandırardılar. Məsələn, öz övladlarına Əli adı qoyardılar, Həsən, Hüseyin qoyardılar. Və yaxud elələri vardı ki, elə adı Əli idi, atasının adı Əbu Talib idi. Belələri də vardı. Deyərdilər elə Əli ibn Əbu Talib bu filan kəsdir. O deyil, bu filan kəsdir. Hüseyin ibn Əli məsələn bu mənim oğlumdur. Həsən ibn Əli mənim oğlumdur. Hamı deyərdi ki, bu Quranda adı çəkilən məsələn mənəm. Ona görə əziz dostlar, Qur'anın bir üslubu var. Quran-ı Kərim bəzən adla bir insanı tanıtdırır. Bəzən isə onun xüsusiyyəti ilə tanıtdırır. Məsələn, Quran-ı Kərimdə Allah deyir, Musa Peyğəmbər belə idi, İbrahim Peyğəmbər belə idi, İsa Peyğəmbər belə idi, ad çəkir. Bəzən də ad çəkmir. Məsələn, Süleyman Peyğəmbərin haqqında olan ayədə Allah Teala bu cür zikr edirdi. Süleyman Peyğəmbər dedi, kim Bilqeyzin taxtını gətirə bilər? Ayədə bu cür gəlir. Və mən indəhu ilmul kitab. Adı çəkilmir. O şəxs ki, kitabın elmi onun yanındaydı. Yəni, kitabın elmindən bir hərf bilirdi. Asaf ibn Bərxiya. Asaf ibn Bərxiyanı biz hədislərdən bilirik də bunun adını. Quranda bunun adı çəkilməyib. Allah onun xüsusiyyəti ilə onu qeyd edir ki, kitabın elmindən biraz bilən şəxs. Bəzən Quran insanları bu cür tanıtdırır. Onun xüsusiyyəti ilə tanıtdırır. Allah Quranda Əhl-i Beyti adını çəkmir. Onların xüsusiyyətlərini qeyd edir. Ali Aleyhisselamın xüsusiyyətlərini qeyd edir Allah Quran-ı Kərimdə. Heç adın çəkilməyinə də ehtiyacı yoxdur. Çünki o işi yalnız və yalnız Ali Aleyhisselam görüb. Məsələn, Maidə surəsinin 55-ci ayəsi. Ruku halında zəkat verən. Tarixdə bir dəfə olub bu hadisə. Mədinə məscidində Ali Aleyhisselam ruku halında fəqirə öz üzüyün verib və ayə nazil olub Maidə surəsinin 55-ci ayəsi. Bu ayəni, yəni Əhl-i-Sünnə alimlərindən Alusi və Allamə Təftəzani də öz təfsirlərində qeyd ediblər ki, bu ayə Ali Aleyhisselamın barəsindədir. Ruku halında zəkat verən. Və yaxud Nisa surəsinin 59-cu ayəsi. Allah buyurur ki, Allaha, onun rəsuluna və özünüzdən olan əmr sahiblərinə itaat edin. Cabir ibn Abdullahi Ənsari bu hədisi də məzhəbindən asılı olmayaraq hamı qəbul edir. Cabir ibn Abdullahi Ənsari gəldi Peyğəmbərin yanına, dedi, ya Rəsulallah, Allahı bildik, ona itaat eləməyi başa düşdük, sənə itaat eləməyi başa düşdük. Bu özümüzdən olan əmr sahibləri kimdir? Peyğəmbər buyurdu ki, onlar məndən sonra olan 12 imamlardır və bir-bir onların adlarını qeyd elədi. Əlidir, Həsəndir, Hüseyndir, başladı onların adlarını çəkməyə. Yəni, əzizlərim, bu hədisi Əhl-i-Sünnə, Şiyə, bütün məzhəblər qəbul edirlər ki, Peyğəmbər onların adlarını çəkdi. Və yaxud Bəqərə surəsinin 207-ci ayəsini misal göstərə bilərik ki, kafirlər, müşriklər Peyğəmbərə gecə ilə sui-qəsd eləmək istəyirdilər. Peyğəmbərin yatağında onu öldürmək istəyirdilər. Cəbrail əleyhissalam Peyğəmbərə xəbər verdi ki, sən bu gecə Məkkədən köç, get Mədinəyə. Yəni hicrət elə Mədinəyə. Həmin gecə Peyğəmbərin yerində bir nəfər yatmalı idi ki, Peyğəmbər gecə ilə Məkkədən çıxsın. Yalnız Əli əleyhissalam bu təklifi qəbul elədi. Çünki burada təhlükə var idi. Peyğəmbərin yatağında yatmalı idi Əli əleyhissalam və kafirlər, müşriklər də gəlib yataqda Peyğəmbəri öldürəcəkdilər. Əli əleyhissalam bu təklifi qəbul elədi. Dedi, ya Rəsulallah, əgər sən sağ qalacaqsansa, mən buna razıyam. Uzandı Peyğəmbərin yerində və kafirlər, müşriklər gəlib yorğanı qaldıranda gördülər Əli əleyhissalamdır. Bildilər Peyğəmbər Məkkədən çıxıb, bunlar da getdilər. Bu ayə nazil oldu. Bəqərə surəsinin 207-ci ayəsi. İnsanlardan bir nəfər var ki, Allahın razılığı üçün, Peyğəmbərin salamat qalması üçün öz canını satır. Bir nəfər bu işi görüb də, o da Əli əleyhissalamdır. Yəni, lazım deyil onun adı çəkilsin. İbn-i Əbil-Hədid Əhl-i-Sünnə alimidir. O deyir ki, kim bu ayənin Əli barəsində nazil olmasına şəkk edirsə, o ya xəstədir, ya da dəlidir. Və yaxud Tövbə surəsinin 119-cu ayəsində Allah Teala buyurur ki, Allahdan qorxun və doğruçularla birlikdə olun.
İbn Covzi öz təzkirə kitabında, Allama Gənci isə öz Kifayətü Talib kitabında qeyd edir ki, bu ayədə olan sadiqlər Peyğəmbərin əhl-i beyti əleyhissalam və onun övladlarıdır. Əzizlərim, bunu məzhəbindən asılı olmayaraq bütün alimlər qeyd ediblər. Və həmçinin Əhl-i Sünnə mənbəsindən Yanabiyul Məvəddə kitabının 2-ci cildində səhifə 133-də hədis 430. Hansı hədisdir bu? Deyir, bir Yəhudi, Atəl adlı bir Yəhudi gəldi Peyğəmbərin yanına. Peyğəmbərə bəzi sualları var idi. Dedi, ya Rasulallah, sonuncu Peyğəmbər sənsən. Əgər mənim suallarıma düzgün cavab versən, mən İslamı qəbul edəcəyəm. Suallarını verdi, cavablarını alandan sonra İslamı qəbul elədi Atəl. Atəl İslamı qəbul edəndən sonra dedi, ya Rasulallah, səndən sonra sənin canişinin kimdir? Səndən sonra sənin xəlifən, imamın kimdir? Peyğəmbərimiz ona 12 imamın adını bir-bir çəkdi və buyurdu ki, məndən sonra Allahın yer üzərində təyin etdiyi höccət və imamlar bunlardır. Əzizlərim, bu mən Şiə mənbəsindən nümunə gətirmədim. Əhl-i Sünnə kitabından nümunə gətirdim. Bir daha qeyd edirəm, nəyə görə Quran-ı Kərimdə imamların adları çəkilməyib? Birinci budur ki, Quran külli şəkildə məsələləri bəyan eləyir. Onun xırdalığını və incəliyini Peyğəmbər bizə izah eləyir. İkinci budur ki, qorxu var idi. Müxaliflər Quranı təhrif eləyə bilərdilər, o adları çıxarda bilərdilər və yaxud da imamların həyatı üçün təhlükə ola bilərdi və yaxud o adlardan sui-istifadə eləyə bilərdilər, öz övladlarına qoya bilərdilər və deyə bilərdilər ki, o adlar bizim övladlarımızdır. Ona görə ən yaxşı üslub, ən gözəl formada Quran-ı Kərim bizə onların xüsusiyyətini tanıtdırır və işarə ilə, kinayə ilə imamlardan, Əhl-i Beytdən Allah Quran-ı Kərimdə danışır. Biz isə biraz araşdırmalıyıq, biraz düşünməliyik. Allah yan verə İzzət-i Cəlalini Allah Teala dünya və axirətdə bizləri Quran və Əhl-i Beytdən ayrı salmasın.